Ötən gün helikopter qəzasında şəhid olan hərbi qulluqçulardan biri də tibb xidməti kapitanı həkim Ceyhun Əhmədxanovdur. Şəhidimizin 2 gün sonra nişan mərasimi olacaqdı. Bu barədə onun yaxınları məlumat verib, lakin məlum qəza onun bu arzusunu yarımçıq qoyub. Qeyd edək ki, ötən gün baş verən qəza zamanı 14 hərbçimiz şəhid olub, ikisi yaralanıb.